Reala baxırsınız. Paytaxtımızda keçirilən bədii gimnastika üzrə 37-ci dünya çempionatı artıq başa çatıb. Qeyd edim ki, dünya çempionatında iştirak edən komandalar arasında halqa və gizlərlə hərəkətlərdə Rusiya, 5 topla hərəkətdə isə Yaponiya komandası qızıl medal qazanıb. Və keçirilən çempionatda Azərbaycanın yığma komandası və fərdi yarışlarda Zöhra Ağamirova gimnastımız Tokyo 2020 Olimpiadasına lisensiya qazanıb. Qeyd edək ki, paytaxtımızda keçirilən bədii gimnastika üzrə 37-ci dünya çempionatı il ərzində Azərbaycanda keçirilən idman tədbirləri və idman yarışları arasında ən önəmlisi sayılır. Bizdən bu qədər, sağlıqla qalın, realı izləməkdə olun, çünki günün 24 saat ərzində dünyada və ölkədə baş verən ən son real xəbərləri məhz biz sizə çatdırırıq.